Görürsünüz, hal-hazırda takipçilər yüklənir. Siz də bu şəkildə Instagramda hesabınızı sürətli və asan şəkildə böyüdə bilərsiniz. Bunun üçün sizdən Instagram hesabınızın şifrəsi tələb olunmur, nə də hər hansı bir proqram yükləməyə ehtiyac yoxdur. Hesabınız üçün təhlükəsizdir, hesabınıza heç bir zərəri, ziyanı yoxdur. Mən də bu üsuldan istifadə edərək nəticə almışam və özüm bu videoda bu üsuldan istifadə edərək sizə göstərəcəm və ətraflı şəkildə izah edəcəm. Siz də bu üsuldan istifadə edərək günlük 100 ədəd Instagram takipçisi qazana bilərsiniz. İndi bunu etməyimiz üçün hesabımızı mütləq şəkildə hər kəsə açıq etməliyik. Ayarlar bölməsinə daxil oluruq. Hesabımızın buradan hesab gizliliyi yazılan yer var, ora gəlirik və hesabımızı buradan hər kəsə açıq edirik. Bu arada bu videomu bəyənən, kanalıma abunə olan və istifadəçi adını düzgün şəkildə şərh bölməsinə yazan hər kəsə 500 Instagram takipçisi hədiyyə edəcəm. İndi isə gəlin hansı saytdan edirik, onu göstərim. Onu göstərməzdən əvvəl burada hesabımızda profili düzənlə qismi var. Oradan Instagram istifadəçi adımızı düzgün şəkildə kopyalayırıq. Sonra biz Google'a daxil oluruq və axtarma yerinə takipçi.com yazıb bu sayta keçid edirik. Ən aşağı gəlirik. Burada görəcəksiniz, pulsuz xidmətləri var. Biz buradan pulsuz Instagram takipçi xidmətini seçirik və açılan yerə istifadəçi adımızı yazırıq. Aşağıdan 100 ədəd miqdarı seçirik. 100 ədəddən çox göndərə bilmirsiniz pulsuz şəkildə. Və göndər düyməsinə klikləyirik. 1 saat ərzində takipçilər hesabınıza yüklənir.